Əlli üst tutarkən də seçiminizi düzgün edin. Əks təqdirdə sağlamlığınızı təhlükə altına atmış olacaqsınız. Seçiminizdə yanılmamağınız üçünsə əlaqədar qurumlar əllərinə gələn edir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin Abşeron Yarımadası ərazisində dəniz sularında apardığı yoxlamaların nəticələrinə görə əksər çimərliklər istifadəyə yararlıdır. Bəs dəniz suları müayinə üçün necə götürülür və hansı şəraitdə yoxlanılır? Nazirliyin və mərkəzin birgə təşkil etdiyi qrup əməkdaşları tərəfindən dəniz sahilindən təxminən 1 kilometr məsafədə su nümunələri götürülür. Xüsusi ampulalara yığılan su Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin laboratoriyasına gətirilir. Müasir texnologiya ilə təchiz olunan laboratoriyada aparılan müayinələrin sonunda isə lazımi nəticələr açıqlanır. Laboratoriyaya gətirilən su nümunələri fiziki, kimyəvi, toksikoloji, bakterioloji və radioloji keyfiyyətlərinə görə müayinədən keçirilir. Mərkəzin şöbə müdiri Ziyəddin Kazımovun sözlərinə görə yarımada ərazisində beynəlxalq standartlara cavab verən 17 ədəd modul tipli çirkab su təmizləyici qurğu quraşdırılıb və bu da bir çox ərazilərin suyunun normallaşmasına şərait yaradıb. Amma bu göstəricilər Sumqayıt Qaradağ rayonu sahil qəsəbəsi və Səbay rayonu Şıx çimərliklərinə aid deyil. Və aparılmış araşdırmalar nəticəsində məlum olmuşdur ki, həmin ərazilərdən götürmüş bakterioloji nümunələrdə dəfələrlə normadan artıq parasitaz çöplərə çirklənmə aşkarlanmışdır. Yəni bu ərazilərdə kifayət qədər yaşayış məntəqələri mövcuddur ki, burada deməli yaranan məişət çirkab suları heç bir təmizləmə prosesi keçmədən birbaşa dənizə axıdılır. Həmin ərazilərdə çimməyi məsləhət görməyən şöbə müdürü vətəndaşları da bu qaydalara riayət etməyə çağırır. Hər halda bir neçə saatlıq istirahətə görə sağlamlığınızı təhlükə altına atıb, sonra da onun müalicəsi üçün əziyyət çəkməyə dəyməz.